Her vaktiniz hayır olsun hürmetli tamaşaçılar. Rofun Sporting komandalarının karşılaşmasında ikinci hisse başlayır. Her iki komanda ikinci hisseye hazırdır. Hakimlikten sonra ise oyun başlayacak. Gerideki birinci hissede hesap 2-0. Rofun komandasının seyirine. İkinci hissede Rofun komandasının ilk hücumu uğursuzlukla neticelendi. Kapıdan serbest Sporting komandasının kapısı topu takip etti. Tuncay topu hareket etti ama ona karşı kayda pozunu istiyor. Hakim kayda pozunu istiyor da out'tan topu tasarruf verdi. Uğur topu ele geçirmeye çalışıyor. Uğur. Mehmet'ti burada. Mehmet. Oyun dayanır. Rofun komandasının xeyrinə hakim dəfə qərar verir. Kapıya doğru zərb olacaq. Kapıya doğru zərbəni kim vuracaq? Kapıya doğru zərbəni uşaqlar burada hansının, kimin zərb olmasını müzakirə edirlər. Uğur kapıya doğru zərbə vuracaq. Uğur'un zərbəsi kapıya doğru zərbə, top kapının yanından keçir. Hatırlayırsınızsa Rofun komandası ilk oyununda Uğur çok güzel kapıya doğru bir zərbə vurmuştu. Güzel bir zərbənin neticəsində gol olmuştu. Tuncay bu arada kapıya doğru zərbə vurur, zərbə deyiləcək yanılır. Sporting komandası kapısı oyuna topu daxil etmək tələsmir. Mehmet topu götürüyor. Mehmet'ten geri dəqiq bitirmə. Həsən əla topu aldı. Həsən kalacaq mı topa? Burada Tuncay, Uğur. Həsən. Tuncay. Mehmet. Güzel zərbə. Top rəqibdən çıxmışdı ama hakim bunu görmədi. Mehmet topu oyuna daxil edir. Kimə verəcək? Sporting ilk təhlükəli hücuma demək olar ki, bu oyun ərzində. Bunun qarşısını Həsən əla alır. İkinci sırada Sporting komandası daha aktif görsənir birinci sıraya nisbətən. Bu da təbiidir çünki komanda bugün məğlub olur 2-0 geridədir. Həsən, Mehmet. Yok burada qayda pozulmuşsa Mehmet qaydanı pozdu. Rəqini yıxdı. Riyad topu karşılayır. Az var Riyad topu bitirəcəkdi. Riyaddan Uğur'a gözəl ötürmə. Çok çıktı. Ne baş verdi burada?
Hakim cərimə zərbəsi təyin edir. Sporting qapısına doğru. Riyad'dan gözəl zərbə qapıya doğru və gol! Avtogol! Avtogol qeydə alır. Riyad gözəl. Üçüncü topu rəqibin qapısına keçirdir. Bravo Riyad. Avtogol olarak gol qeydə alınır, amma təbii ki zərbə Riyad'dan gəlmişdir. Məhəmməd. Uğur. Top bitirir. Uğur topu ala keçirir yenidən. Uğur topu saxladı. Ay ay ay. Rəqibin hücumu. 4 nəfərlə rəqib hücuma keçir. Riyad gözəl. Gözəl. Riyad gözəl. Qəşəng keçdi Riyad, amma Uğurla bir-birini başa düşə bilmədilər. Başa düşə bilmədilər. Riyad topu ele keçirir. Tuncay. Uğur. Tuncay. Hasan. Məhəmməd. Hasan. Top profiluna çıxır. Oyuncu değişikliği Rofun. Demek ki tam yok. Uğur oyunda kaldı. Mehmet de yerlerini tutuyorlar oyuncular. Ağabala topu derhal ele getiriyor. Ağabala Abbas. Ağabala. Ağabala. Kapıya doğru atıyor. Gol. Ağabala. Ağabala. Gol vurdu. Əhsən Ağabala. Çok ağla bir zərbəydi Ağabaldan. Ağla zərbəydi və hesab 4-0. Ağabala yeniden top ele keçirir. Abbas. Fuad. Mehmet. Arda yarda karşı pozulur ama hakim kararı ne olur? Out. Tüyden zərbe. Kapıya doğru güzel bir zərbe vurdu Arda. Ağabala zərbə, qəşəng. Arda ikinci zərbə. Qapçı 2 dəfə çox gözəl oynadı qapçı. Sporting'in qapçısı 2 dəfə qapçısını topdan xilas elədi. Fuad. Məhəmməd. Ağabala. Ağabala da orada Arda'ya pas vermək istədi. Amma ötürmə alınmadı. Bu arada rakip oyuncu Ağabala'ya karşı Qadarın pozisyonuna göre hakim cərimə zərbəsi təyin edildi. Ağabala cərimə zərbəsini yitirecek. Ağabala birbaşa zərbə yoksa ötürmə. Abbas boşdu, Arda da boşdu. Arda ve Abbas zərbə mütəyiddəydi.
Məhəmməddən qapıya doğru zərbə. Qapısı topu tutur. Amma daha yaxşı olar ki, Ardaya ayaqlanması ötürməliyərdi burada qapısı Ağabalan. Çünki hər iki oyuncu qapısının demək ki, üzvəyizdir. Fuat, Ağabalan. Ağabalan çıxdı. Rəqibin 7 nömrəli oyuncusu top oyuna daxil edəcək. 8 nömrəli oyuncu top oyuna daxil edir. Kimə? Arda top ələ keçirir. Arda irəliyir. Amma top biraz çox qabağa getdi. Tamerlan top ələ keçirir. Fuat Abbas Fuat Arda top ələ keçirdi. Arda pas verecek mi? Verdi. Ay gelişti. Ama gelişti. Biraz tez verseydi daha efektif oldu. Tamerlan'ın zərbesi kapçı yerindədir. Biraz gelişti uşaqlar sanki. Tamerlan topu karşılıyor. Tamerlan. Arda topu bırakmıyor. Ay Arda. Ay. Afiyet olsun böyle ama hakim rəqib qapısında o penal təyin Yoxsa cərməz yox. Cərmə zərbəsi təyin edir. Çünki qapıçı qapı çərçivəsindən kənarda topu əllə oynayır. Oyuncuları tutuyor. Oyuncuları. Bir defa vurabilmez bir başa. Oyuncuları tutuyor. Zərbəni kim vuracaq Rofundan? Abbas vuracaq zərbəni. Ötürmə yoxsa bir başa zərbə. Arda da boşdu. Arda ötürmə verebilir. Kapıya doğru zərbə və gol. Hesap 5-0 olur. Top qeydə alınır. Gol dalışı qeydə alınır. 5-0. Rofun 5, Sporting 0. Tamerlan topu ele geçirir. Ağabala burada qaydaları pozur. Hakim cərmə zərbəsi təyin edir. Onun isə 13-cü dəqiqəsi yekunlaşmaqdadır. 14-cü dəqiqə artıq başlayıb. Kapıya doğru ötürmə verdi rəqib oyuncu. Top Rofunlardan çıxıb, bəli, top Rofunlardan çıxıb, ikinciden zərbə olacaq. Ötürmə, Arda topu ələ keçirir, Arda irəliyir. Rəqibin 6 nömrəli oyuncu çox əyalı oynadı burada. Hücumun qarşısını aldı. Arda dərhal oyuna başladı. Ağabala, Tamerlan, Ağabala cütlüyü var burada. Pas verdi ama alınmadı. Kapıya doğru bir başı zərbə vurdu ama qapısı çox əyalı oynadı. Əslində ötürməni vaxtına versəydi bu 100%'lik gol idi. Yani Ağabalanın yanında Tamerlan vardı. Yine de Ağabala başını kaldı. Tamerlan'ı görseydi bu 100%'lik gol idi.
İbrahim bir şartı. Behram, Tamerlan. Qəşəng. Rəqibin müdafiə xətti çox əla oynadı. Behram, Tamerlan da bir doğru zərbə. Behram yenidən topu ələ keçirir. Sizdən zərbə. Fuat kapıya zərbə. Sen başlasın. Rəqibin qapısı sərbəst vuruşla topu oyunu daxil etmək istəyir. Bunlar bunlar imkan vermədi. Tamerlan, Behram qapı. Niyə getmədi içəri Behram? Çox tələsi, çox tələsi. Əslində 5-0 Rozun komandası irəlidədir. Bu onlar üçün gözəl bir şansdır ki, burada daha diqqətli oynasınlar, biraz irəliləsinlər. Yəni itirazlara nasıl bir şey yoxdur. Hələ ki, oyunun bitməyinə təxminən 4 dəqiqə qalır. 5-0 öndədirlər. Biraz daha diqqətli olsalar, biraz daha özlərinə inanaraq atılsalar daha yaxşı olar. Yəni. Behram. Behram. Heç nə yoxdur burada. Tamerlan kapıya doğru zərbə. Ay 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 ay. Bak. Behram burada vaxtında dursaydı. Behram'ın zədələndi orada. İncitti onu zədəsi. Başına karıştı. Top ise elden çıktı. Rəqibin qapısının bu arada ayaqqabısı ayağından çıxıb. Hakim bunu köməkli göstərir. Üçüncüdən zərbəni Rofunlar yerinə yetirəcəklər. Rofun Abbasla 7 nömrəli rəqibin oyuncusu. Mövqe üstündə burada savaşırlar. Behram topa geçirip günahlarını yumaq üçün çox əla bir şansı vardı Behram'ın. Top kapının yanından keçdi. Bir dəfə alınmadı Behram'da. Yeniden rəqibin qapısının ayaqqabısı çıxdı. Hakim isə saatına baxır ki, vaxtı kompensasiya edə bilsin. Bu arada komandalarda dəyişikliklər oldu. Ruhun komandasının biri çıktı, diğer heyet ona daxil oldu. Tuncay, Behram, Tamerlan, Riyad, Uğur ve Həsən. Hal-hazırda oyundadılar. Behram topara keçirir. Rəqib müdafiəçi çox əla oynadı. Buradan top çıxır. Tuncay, Tamerlan topara keçirir. Alttan, daha doğrusu kün zərbəsindən
Rəqib topu oyuna daxil edir. Riyad da əla oynadı. Altdan rəqib oyunu da 18 nömrəli oyuncu. Qapıya doğru zərbə vurmasına imkan vermədilər. Riyad irəliləyir, Riyad irəliləyir. Ay ay ay. Güzel zərbə. Riyad bugün çox yaxşı təsir bağışlayır. Tamerlan topu bitirir. Ay ay ay. Tuncay, Tamerlan. Tamerlan'dan güzel hareketler. Riyad kapıya doğru zərbə. Rəqib oyuncudan top çıxır. Tuncay kapıya doğru zərbə. Ay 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 ay. Son anda ne başladı burada? Hakim oyunu sakladı. Profun komandasının oyuncuları burada qaydanı pozurlar hakim üçüncə. Riyad. Tamerlan kapıya doğru zərbə. Qapısı yerindədir. Onun ise əlavə olmuş vaxtı gedir ve 2 dəfə oyun dayandı. Rəqib oyuncusunun qapısının ayaqqabısı çıxmışdı. Qəşəng zərbə vurdu bu ara Tuncay. Az önce dedim ki rəqib qapısının ayaqqabısı çıxmış 2 dəfə. Ona görə oyun dayanmışdı. Bu səbəbdən əlavə olmuş vaxtı için izləyirsiniz. Yəni ki bu sonuncu əlavə olmuş vaxtı. Hakim birinci saniye çok güzel oyunu dayandıracak. Tamerlan topu ele geçirir. Tamerlan'a zərbə. Tamerlan kapıyı. Beləliklə oyun bitti. Rofun komandası U9 Azərbaycan çempionatında 3. qalibiyetini alır. Rofun 5, Sporting 0.